Niye geldi düştünüz buraya? Mən yoldaşım evki çox məsələn içki alüdə idi. Ancaq içki probleminə görə, ancaq sərxoşluğa görə biz belə yəni ailəm yəni belə bədbəxtlik yüz verdi. Nə edirdi sizə? Ən çox təhqir. Ən çox təhqir. Ən çox təhqir. Təhqir nə? Məsələn döyürdümü, soyurdumu? Döymək deyəm ki, gündə məni döyürdü, xeyr. Ancaq yəni ki bu adam məsələn həftələrini eləb ki harasa 3 günü, 4 günü mütləq tam sərxoş. Elb ki, dəlixanadan, sadəcə dəlixanadan, dəlinə açıb qoşlamsan evə. Mən bu təhqirlərə dözə bilmədim. Mənim evladlarım, məsəl üçün, baxırsan, bir dənə evi yıxışdırır mənim, məsəl üçün, uşaqlarımı da, məsəl üçün, qoruyurdum. Mən qaynanam yox idi. Qaynanam Rusiyada yaşayır, məsəl üçün. Bir dənə eltim idi həyətdə, elə bir həyətdə idi. O da, məsəl üçün, yoldaşım sərxoş olurdu, incidirdi onu. Onun da küsülü həyətdə. Bilin, inanırsınız, mən türmə həyatı yaşadım orada, uşaqlarım da, uşaq da böyüyür. Məsəl üçün, gəldik ki, ana bəs mən, məsəl qonşuda uşaqlar da, dayı uşaqlar, hamısı qonlar. Olur, xalası gəlir, məsəl üçün, nə bilim, əmsi gələ gedir, belə, biz hara gedək? Biz hara gedək? Heç uşaqlarla mən türmə həyatı yaşadım orada. Heç bunun sərxoşluğuna, bunun belə vəziyyətinə görə, özünkülər də atmışdı məni, qızlarının söhbəti yox da. Özünkülər də atmışdı, küsüb gəlmirdilər ki, sən bizi biabır eləyirsən. Nədir, nə qədər dava söhbət edir, sən sərxoş olursan, hamı da görür. Döyürsən ailəm, uşağın, yoldaşın qalır həyətdə, qonşunun qapısında. Biz, bezdirdi də bu insan mənim bütün əsəblərim xəstə oldu. O gün məndə bütün şey qalırdım da, əsəbi stres vəziyyətdə qalırdım. Çox vaxtlar, məsəl üçün, elə olur ki, məsəl üçün, deyirdim, yaxın gəlsən, öldürəcəm səni. Məsələn, qoğunada iş görürdüm, çəkirdi mənə, fıratır, atırdı. Bir dən elə olur ki, çox vaxt qoyurdum bıçağı yanıma iş görürdüm. Deyirdim, yaxın qalsam, vuracam səni. Ancaq o vəziyyətə gəlmirdim. Nə ilə vurdunuz yoldaşınızı? Öyle bir of tüfəngilə, özü evdə elə bir gün ova gedirdi, ova eləyirdilər belə. Of tüfəngilə elə bir gün. Bezdim həyatdan bitir. Həm gördüm ki, uşaqlarıma da psixoloqa təsir edir. İki evladınız var, bir oğlan, bir qız. Harasından vurdunuz? Bilməm, sırasından vurdum da yani ki, öldü belə. Öldü? İstədim ki, bəli, onun, bilməm də, yani elə oldu ki, o yani. İstədim ki, yani ki, bu, onu da öldürüm, özümü de. Mən istədim ki, dözüm, diyanım, 7 il bir yaşadıq, məsəl üçün. Nə qədər, məsəl üçün, atam gir mənlə küsdə buna gör ki, məsəl üçün, dedi, sən ya gic olasın, ya dəli. Doğrudan da oldum. Doğrudan da mən dəli oldum. Doğrudan da mən dəli oldum. İndi də Allah and olsun, mən özümü zor saxlayıram. Dəli olmaqdan zor saxlayıram. Bura düşəndə də ağır operasiyalara düşmüşəm. Mən özümə, mərhum yoldaşlarımı bilir, öz müəssisə kollektivində bilir ki, məsəl üçün, mən doğrudan da heç kəsə alışa, heç bir şeylə başımı qarışdıra bilmirəm. Yəni, burada hər şərait var, heç bir şeylə mən başımı qarışdıra bilmirəm. Nə bir işdə işləyəm, ya bir məsəl üçün gedib səbirin çatmır, adi bir kitabxanada oturum, bir kitab oxuyum. Heç bir şeyə mən başımı qarışdıra bilmirəm. Elə bilirəm, zəni gedib kiminləsin söhbət eləsəm, ya bir nəzə iş görsəm, elə bilirəm, özüm aldadıram. Elə bilirəm, həyatda gəlsəm, həyatda o baş bu baş gedirəm. Sanki elə bir gözlə uşaqlarımı görə bilərəm, əlim var əsəcədə bilər. Bəs sizin ailəniz, ailə üzvləriniz gəlib gedir yanınıza? Bir dənə bacım gəlir. Bəs niyə o birisilər gəlmir?
Üz döndərə bilər. Bəli, indi üz döndərə bilər. Mənə elə bir ki, bu hadisədən 3 il qabaq atam girməyə gətir ki, sən biz gözümüzün qabağında belə sənin kimi qızları, öz kəndimizin qızları gedir. Lap ərd olmasa qaynata qaynana döyməkdən o yolda gedir, onun gec kimi ürəyi qısılır. Sən də onlardan biri olacaqsan. Mən sənə bağışlayıram. Atam şəxsən özüm öldüm. Mən sənə qızım bağışlayıram. Sən amma dəli olacaqsan, gec olacaqsan. Ayrıl ona gəl. Mən uşaqlarıma görə ayrıla bilmədim. İndi övladlarınız kimin yanındadır? Uşaq evində. Uşaq evində? Hansı uşaq evində? İkisi ailədən. Hər şeydə özümü günahkar görürəm. Niyə? Bilmirəm. Mən də övladıma görə ayrılmaq istəmədim. Ancaq əsəb pozuntumdan, nə bilim, nədənsə bu hadisə, mən özümü bağışlaya bilmirəm. Birinci, uşaqlarıma görə çox peşmanım. Mən onların qarşısında aciz qalmışam. İnanırsınız, dəli oluram, eşidirəm ki, mənim haqqım deyir ki, mən yoldaşımı, yəni qısqanıb öldürmüşəm. Xeyr, mən məsələn istəyirəm ki, bir dənə, yəni istəyirəm bilsinlər ki, qısqancılığı görüyor. Niyə mənim haqqımda özlərini çeləmək üçün elə demək lazım deyil. Yəni siz buradasınız, sizin haqqınızda orada başqa fikirlər deyilər. Yəni ki, güya ki, mənim yoldaşım məsələn harası gedib de, mən onu qısqansıldan onu da öldürmək istəmişəm özümü də. Xeyr, buna görə olmuyor. Özünüzü haradan vurdu? Mən özümü də sinəmdən vurum. Prost, o məsəl üçün qoş əllərdə belə istədim, yüreğimdən vurum. Yəni belə çəkmək, o belə çəkdikcə o belə gedib sinəmdən sağ tərəfdən mən deyim. Şükürlər olsun Tanrıya ki, məndə bu mərdlik var ki, mən yenə də onları çox istəyirəm. Yenə də öz əzizlərimlə, yəni ki, baldızlarım, qaynlarım, mən olur mənim xatirimə heç vaxt dəymirlər. Bilirdilər, bir dənə onlardan incidim ki, yəni heç vaxt bir dəfə məsələn köməkliyə eləmədilər mənə. Sadəcə onu da qoydular ki, ayrıl və salam. Mən çox haraca idim, ancaq mənə kömək eləyən olmadı. Mənim öz anam yox, anam rəhmidir. Atam da yəni yaşlıdır, kişiyə də məsləhəti, bir dənə məsləhət elədi ki, ayrıl, ancaq evladlarını özünə bir gəlməsin bizim üstümüzdə. Uşaqlarım, mən də uşaqlarımı necə ayrılım mən? Axı mən... Atam məsələn, mən çox istəyirəm. Mən də mən özümün deyiləm. Axı, mənim iki evladım var. Mən özümün deyiləm. Axı, mən onları borçluyam canım. Mən necə ayrılım, gedim, uşağımla ayrılım. Əbi yoxdur, deyir, hər zaman bir cana borçludur. Yəni, mən vapşi tuturma, iş tutmazdır, mənə güllələmə verərdi. Mən elə orada öləydim, kaş orada öləydim. Ondan sonra ölmək yaxşıdır. Allah mənə öldümə, daha ağır əzab verdi mənə.